Kulak aldın ha. Hansı ala, hansı ala başka alaydı? Ha, sen neze ala demiştin? Ala tuttum sen. Sen demişsin bilmiyorum ben diyorum. Bir daha kod ver. Ben bir daha özür istirəm, başınıza dönərəm. Yəni qardaşlar, qadozalaram, meyxanaçılar başda olmaqla hamımız bizim qonağımızsınız. Sizin etiraz elədiyiniz şeyləri biz də bilirik, biz də tuturuq. Amma meyxana şanssız gül olmur. Meyxananın gözəlliyi ordadır ki, təkrarı ilə, girməyən sözü ilə bu bir yerdə meyxanadır. İki kəlmə söz soruşursan kimdənsə, o fikirləşir deyib. Bədə haqqa qafiyyatı falan sözü. Üzr istəyirəm. Burada hamımız dostu, qardaşı, gəlmişik. Gəlmişik kişinin balaların məclisini şənləndirməyə. Meyxana tarixində bir dənə təkrar eləməyən şairi göstərim, mən dediyim ki, ala. Ay qardaş, burada təkrar-məkrar söhbətidir. Bu təzə bədiyə meyxana yaratmaq istəyirlər. O da birincisi alınmadı, ikincisi də alınmayız inşallah. Ay qardaş, ay sənin başıma dönüm. Mən 20 ildir meyxana deyirəm, sənin başıma dönüm. Mən bədiyə demirəm, bu bir, iki, üçün. Sənin o rüfət-rüfət qışqıranların hanı, niyə bugün yoxdur? Ehtiyac yoxdur rüfət qışqırmağa. Mən yığıb gətirmişəm. Yığıb gətirən də zatına lənət olsun. Hə. Əziz qardaşlar, mən bura gəlmişəm meyxana deməyə. Hansı qardaşlar da eşidib meyxana var, gəliblər, təkrar tuturlar, xiridarlar, haqları var, tutsunlar, məndən də tutsunlar, səhv etsəm tutsunlar. Bir söz demirəm. Qaldı ki, bədiyə söhbəti, meyxana söhbəti, mən meyxana deyənəm. Ömrümü qoymuşam meyxanaya, canımı qoymuşam meyxanaya. Belə şeylər üçün qoymamışam. Hamı qardaşlardır burada meyxana deyir. Mənim eskimdən nə şəxsi qərəzliyim var, nə prinsipim var. Allah hamısının canı salamat eləsin. Allah kimə nə verir onu deyir. Şairlərin meyxanadan, sözdən başqa heç nəyi yoxdur. Kimə də sözü nə verirsə Allah verir. Bu boyda təkəbbür zad lazım deyil, Quranan da olsun lazım deyil. Həvəsdən sarır usta adamı. Yallah. Qardaşlar, bir dənə sakitə şey baş verəm. And ol Allah'ı tozu içim gəzinir. İçim mən qarışıq, cəmaat qarışıq, hamımız vüqar deyirik. Aydın övdəyi, hamımız aydın deyirik. Məşəd baba övdəyi, hamımız Məşəd. Bu kişi, adama bu kişi, 25 ildir meyxan deyir. Mənə deyirlər ki, sən Rəşada yaltalıq eysən. Kim ki, böyünü ölmət eləmir ha? O elə böyüksüzdür, başa düşdün. 25 ildir bu kişi meyxan deyir. 25 ildir bu kişi meyxan deyir. Bu kişi təkrar deyilərsə, bunu öpüm qucaqlamaq lazımdır. Bu aydınla meyxan deyib, Məşəd baba ilə deyib, Kərimlə deyib. Bir də aramızda böyük var. Əgər onun hörmətini saxlaya bilmiriksə, tərgizə edə bu zibri. Balali, Allah ona 100 il ömür versin, gözlüyürük ki həyatdan köçsün, deyə Rəşaddan yox edin. Biz hamımız, abim xeyir niyə danışır? Onlar da mənim kimi qardaşı var, ölməyəcək. Mən birinci dedim, Allah 100 il ömür versin.
Müzik